İsveçin kralı 16. Karl Gustav da Prezident İlham Əliyevə təbrik ünvanlayıb. Təbrikdə deyilir: "Hörmətli cənab Prezident, Azərbaycanın Milli Bayramı, Müstəqillik Günü münasibətilə zatəlinizə səmimi təbriklərimi və ən xoş arzularımı çatdırır. Sizə möhkəm can sağlığı, xoşbəxtlik. Azərbaycan xalqına isə firavanlıq diləyirəm. Dərin hörmətlə, 16. Karl Gustav, İsveçin kralı." Niderlandın kralı William Alexander və Türkmenistanın prezidenti Sərdar Berdiməhəmmədov da Müstəqillik Günü münasibətilə Prezident İlham Əliyevə təbrik ünvanlayıblar.